İki qardaş döyüşürdü Qarabağda. Tahirli Şahin də Tahirli İskəndər Afətovlu. Qardaşlardan biri Tahirli Şahin şəhid oldu. İskəndər isə qazi kimi geri qayıtdı. Atası Afət Tahirov şəhid oğlu haqqında danışır. Bir qızımla çalar dolay. Dedi ki, xəbərçilik şəvaləyə o rəif mal adam. Getdi Ancara girəcək də şahın zəng elədi. Ata hardasın? dedim. Rah belə şaholla onu edirəm. Kesti oldu. Al. <laughs> mən xəbər eləsə, xəbər elədim dedi ata. Çirin mətbəx sağcımını çıxardıb sol cımma qoymuşam. Sənə girmədi çatdıracağam məşğullar. Bu günləri 20 manat çap çıxdırıram. Niyə kəst? Yoldaşlarına verib. Deməz, mən çəkirəm. Yoldaşlarına vermişmiş pulu. U, mənim bacım şahı ağradan olub. Unulmuşdu belə idi. O qalsın sizdə. Bizim kətçidir orada olub da. Oru o gündə göndərməyə çıxıb evə girmədi. Həmin oru geri gəlməyə gəlmədi. Bu necə gəlmədi? Başqa üstündə bir ondan bir nişana nə sə bir bir əşyası filan zadı gəlib çıxıb evə. Oğlan o belə. Yo, yo, orada partalların özüm götürmədim da. Yerə-yerə daşıdım. Oğlum şəhid olandan sonra Döyüş dostlarımdan biri bizə gəlmişdi. Şahinin məşhqlilik deyə ayırdığı 20 manat pulu mənə uzatdı. Sonuncu döyüşə girəndə Şahin pulu mənə verdi. Dedi ki, birdən şəhid olsam bu 20 manatı atama çatdırarsınız. Onun adına çıxarmışam. Oladin uşağı da elə mənqul, bizim Şahinin o Şahin adına layiq uşaq oldu ümmətim. Bu böyük bir... Olar da yaş indi dələr, bu ata, dədəsi, atası, babasından nəvəsini uzaq getməyidi. Ya onlarla gəzər. Şəkil böyükdü o. Atam rəhmətə getdi. Biz şəkil çəkdirdik. Dedi mən atamın, atam, babamın saxla, dedim, atamın, babamın yanında saxla. Qurban ol o desə. Dedi mənim atamdır da, saymaqdan deyir ki, sən mənim yanında qal. Dedi yox, mən babamın yanında qalacağam. Bu anda mənim qaldı, o anda babası qaldı. Dedi mən onları çox istəyirəm, mən qalım onların arasında. Mən vağə etdim, dedim mən onların balasıyam, mən qalım. Dedi yox, mən onları çox istim. Şəh tayirli Şahin Afətovlu Lelik rayon Ziviç kənd qəbrxanlığında dəfn olunub. Yaxın günlərdə bu haqqda daha ətraflı video müsahibə ilə tanış ola bilərsiniz. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın.